3-cü yaşat idman düşərgəsinə start verilib. Abşeron Olimpiya İdman Kompleksində təşkil olunan düşərgəyə cənub bölgəsindən 6-12 yaş aralığında 30-a yaxın şəhid övladı cəlb olunub. 4 günlük proqramın 1-ci günündə uşaqlar ilk təhsil yönümlü əyləncə parkında olublar, ustad dərslərinə qoşulublar. Ümumilikdə düşərgə müddətində iştirakçılar üçün müxtəlif yarışlar, gimnastika, karate, boks, judo idman növləri üzrə ustad dərsləri keçiriləcək. Əyləncə və kino saatları ilə bərabər paytaxtda yerləşən görməli yerlərə ekskursiyalar təşkil olunacaq. Düşərgə Yaşat Fondunun təşkilatçılığı və Asan Könüllüləri Təşkilatının dəstəyi ilə keçirilir.